Bugün gəlmişəm Prime Hospital'a, Ruslan Ağayev'in yanına. Fikrimi artık dəqiqləşdirmişəm ki, mən arxlayacağım. Və mənə elə gəlir, mənə ancaq Ruslan doktor kömək eləyəcək. Buna əminəm. İki gözəl gənc patientimiz 96 kilo, hər ikisi 96 kilo da əməliyyat olubdu, artıq üçüncü günümüzdür. Bugün hər ikisini evə yola salırıq. Əməliyyat olduqlarına çox peşmandılar. Hər şey yaxşıdır, sağ salamat. İnşallah bir il ərzində yavaş yavaş arıqlayıb 50-55 kilo çəkiyə düşməliyik. Yaxşı? Daha. Daha. Artıq evə gedirəm. Hər şey çox yaxşıdır. Yəni, qorxacaq heç bir şey yoxdur. Mən qorxmayaraq gəlmişdim, amma yenə də içimdə bir şübhələr var idi, amma ona da ehtiyac yox imiş.